Mən bu hadisəni təsvir edərkən ağlımda başqa bir səhnə canlanır. Biz anamla kinoya getməyə hazırlaşmışdıq və Sevana Məhsil film başlayanda daxil olduq. Anam mənimlə kinoya demək olar ki, getməzdi, xüsusən də bazar günləri. Amma o Fred Astaire-in pərəstişkarı idi və onun iştirak etdiyi yerə çəkilmiş filmləri təsizz baxırdı. Onunla birlikdə getdiyim kino gəzintisini sevmirdim. Çünki anam özünü bədənəsiz aparır, daha çox nəzakətsizlik edir və mən heç vaxt ondan nə gözləyəcəyimi bilmirdim. Ona görə dostlarımı yanımda tutanırdım. Anam kino zalda orta sırada iki boş yer görən kimi özün ora saldı. Bu boş yerlərin yanında oturan oğlan ona dedi: "Ey xanım, burada mənim dostum oturur. O buna bir bax, sözünə bax, onun burada dostu oturulmuş." O bunu elə uca dan dedi ki, yaxında oturan hər kəs eşitdi. Mən köynəyimin yaxalığını başıma çəkib özümü gizlətməyə, heç kəsin gözünə görünməməyə çalışırdım. Elə bu vaxt oğlan dostu gəldi və hər ikisi deyinə deyinə qurunların altında hələ qorxu gələ-gələ yan sıraya keçdilər. Film başlayandan bir az sonra mən altdan-altdan onlara baxdım və həmin oğlan bunu gördü. Mənə yumruq göstərdi. Dodaqlarının səssiz tərpənməsi ilə mən hələ səninlə görüşəcəm dedi. O ilə həmin anam üçün aldığım dondurmanın üzümə yaxan oğlan idi. O anamdan qisas ala bilməyəcəyini bildiyi üçün məni yadında saxlamış və küçədə tək tutlana qədər uzun müddət gözləmişdi. Bu dondurmanın anam üçün nəzərdə tutulduğunu eşəndə isə ikiqat məmnun oldu. O bizim ikimizdən də bir həmlə ilə qisas almaq imkanı əldə etmişdi. Bütün bunlar yetərincə inandırıcı və maraqlı fəsiləyə malik povest üçün əsl materialdır. Keçtaltları bitirmək və maraqlı hekayələr danışmaq niyyətimiz necə də güclüdür. Amma bu əkəyə həqiqətdirmi? 70 il, 70 il keçəndən sonra mənim gerçək faktları eşib çıxarmaq ümidim yoxdur. Amma hesab edirəm ki, mənim həmin anlardakı yaşantıların gücü, dalışmaq arzum və məni sıxıb iflic edən hisslərin hamısı bir yerdə toplanıb. Bu həqiqətdirmi? Təəssüf, mən indi buna əmin deyiləm. Bu həqiqət idi mi və doğrudanmı? Bu həmin oğlandımı? Və ya mən zaman artıcılığına nəhayət edirəmmi? Anladığım qədərilə dondurma məsələsi kinodakı addisdən əvvəl də belə gələ bilərdi. Mən qocalığa doğru irəlilədikcə bu tip suallara verilən cavabları yoxlamaq daha da çətinləşir. Mən gənçliyimin fraqmentlərini bərpa etməyə çalışıram, amma təsdiqi üçün bacıma, əmim və dayı uşaqlarına, dostlarıma müraciət edəndə hər şeyinə qədər fərqli xatırladığımıza məhdəl qalırım. Gündəlik fəaliyyətimdə daha doğrusu, pasiyentlərimə həyatlarının erkən illərini rekonstruksiya etməyə kömək edərkən də gerçəkliyin təbiətinin nə qədər zərif və dəyişgən olduğunu fərqinə varır və buna əmin oluram. Memuarlar şübhəsiz dediklərimiz əlinizdə tutduğunuz bu memuara da aiddir. Biz düşünmək istədiyimizdən də artıq uydurmalardan ibarət olur. 9-cu fəsil. Qırmızı masa. Mənim kabinetim mahiyyət itibələ studiyadır. Evimdən təqribən 45 metr aralı yerləşir. Yarpaqlar hər iki tikilini əhatə ediblər ki, pəncərlərdən demək olar ki, çıxına görünmür. Mən günümün böyük hissəsini kabinetimdə keçirirəm. Bütün səhəri yazıram, günortadan sonra isə pasiyentlərimi qəbul edirəm. Yermdə otura bilməyəndə isə çörə çıxıram və bonza ailərimə qulluq edirəm. Onları kəsirəm, sulayıram, qeyri-adi formalarından zövq alaraq. Gələn dəfə bizdən bir kvartal aşağıda yaşayan bonsai ilə mütəxəssisi və qızının yaxın rəfiqəsi Kristinaya verəcəyim suallar barədə fikirləşirəm. Vespa ilə və ya Merlin ilə piyada axşam gəzintisindən sonra biz gecənin qalan hissəsini kitabxandada keçiririk. Oxuyuruq, oxu, söhbət edirik və ya hər hansı bir filmə baxırıq. Bu otağın küncündə böyük pəncərə var. Onlar qırmızı ağaclardan düzəldilmiş və kənd üslubunda tərtib edilmiş bağ mebeli, böyük, yenə qırmızı ağacdan düzəldilmiş salonu və həmişə yaşıl Kaliforniya palıqları ilə əhatə olunmuş terrasa baxır. Kitabxananın divarları boy kitablarla düzülüb, özü isə sadə Kaliforniya üslubunda mebellərlə bəzədilib. Burada qırmızı rəngli dəri üzlüklü yellənçəkli kreslo və ağ-qırmızı örtüklü divan da var. Köçələrdən birində digər əşyalarla kəskin təzə təşkil edən, diqqətləri özünə çəkən və ananın məxsus qırmızı masa dayanıb. Saxta barokko üslubunda olan masanın qara və qızılı naxışı, əyri ayaqları var. Onun ətrafında isə dəsti tamamlayan qırmızı dəri oturacaqlı 4 stul var. Bu masanın ətrafında mən 70 il bundan əvvəl atamla bazar günləri şahmat oynadığım kimi, uşaqlarımla şahmat və digər stolüstü oyun oyunlar oynayardım. Merlin bu masanı sevmir, çünki o otaqda və evimizdə heç bir mebelə uyğun gəlmir və böyük məmnuniyyətlə ondan canını qurtarardı. Amma o artıqlaq çoxdan bu mübarizədən əl çəkib. O bu masanın həmin e, mənim üçün çox dəyərli olduğunu bilir və onu kitabxanada saxlamağa bir şərtlə razlaşıb. Dəst tərəfənmədən otağın ən dərin küncündə sürgündə qalacaq. Bu masa mənim həyatımda baş vermiş və çox böyük əhəmiyyətə malik bir hadisə ilə əlaqədardır. Hər dəfə ona baxanda nostalji, dəhşət və azadlıq hissi duyuram. Həyatımın erkən illəri iki hissəyə ayrılır. Mənim 14-cü yaşıma qədər olan illərim və ondan sonrakı. 14 yaşıma qədər mən, atam, anam və bacımla ərzaq dükanımızın üstündəki balaca və kasıb evimizdə yaşayırdıq. O düz dükanın əsas zalının üstündə yerləşsə də girişi çöldən dükanın yan tərəfindən idi. Orada vestibul da var idi və kömürcü müntəzəm olaraq ora kömür yükləyirdi. Ona görə də qapı heç vaq bağlanmırdı. Soyuq fəsillərdə bu vestibuldə soyuqdan qorunmaq üçün elə döşəmədə uzanaraq yatmışsər xoşlarla da rastlaşmaq olurdu. İkinci mərtəbədə iki ayrı mənzilə aparan qapı var idi. Bizimkinin pəncərləri birinci küçəyə açılırdı. İki yataq otağımız var idi. Onlardan biri valideynlərimin, digəri isə bacımın idi. Mən yemək otağındakı kiçik lakin yataq kimasından divanda yatırdım. Mənim 10 yaşımdan sonra bacım kollecə qəbul oldu və evi tərk etdi. Mən də onun otağına köçdüm. Bizim kiçicik masası olan balaca mətbəximiz var idi. Mən yeməyimi həmişə burada yeyirdim. Bütün uşaqlığım ərzində mən bir dəfə də olsun ana və ya ata ilə birlikdə nar etməmişəm. Bazar günlərini hesaba almasaq, bu zaman biz bütün çoxsaylı qohumlarla beytəşam edirdik. Onda masanın arxasına 12-dən 20-yə qədər adam əyləşirdi. Anam yemək hazırlayır və onu ocağın üstündə qoyurdu. Bacımla mən isə onun mətbəx masasının üstündə yeyirdik. Dostlarım da belə mənzillərdə yaşayırdılar. Ona görə də mənim yaxşı mənzil arzulamaq ağlımdan da keçmirdi. Amma mənzilimizin bir dəhşətli xüsusiyyəti var idi, hamam böcəyi. Həşəratlara məhvətimə xidmətinin bütün cəhərlərinə baxmayaraq onlar hər yerdə qaynaşırdılar. Mən onlardan dəhşətli dərəcədə qorxurdum və bu günə qədər də qorxuram. Anam hər axşam çarpanımın ayaqlarını su və su və ya hərdən kerosinlə dolu ləyənlərə qoyurdu ki, bu iyrən canlılar mənim yatağıma ayaq açmasınlar. Amma onlar yenə də çox zaman tavandan qoparaq yatağıma düşürdülər. Axşamlar çıxıqları söndürən kimi bütün mənzilimiz istisnasız olaraq onların hakimiyyətinə keçirdi. Mən onların kiçicik mətbəximizin linoleum döşəməsi düş üzərində necə gəzildiklərini eşidirdim. Keçələr tualetə getməyə cəsarət etmirdim. Əvəzində isə çarxpayımın yanına qoyduğum qabdan istifadə edirdim. Yadımdadır, bir dəfə təqribən 10-11 yaşım olanda qonaq otağında oturub kitab oxuyurdum və bu zaman böyük bir hamam böcəyi bütün otaq boyu uçaraq düz dizmə yapışdı. Bəli, onlar uça bilirlər. Onlar bunu tez-tez məsələlərdə heç şübhəsiz bacarırlar. Mən quşqırdım. Atam kömək üçün otağa qaçdı. Həşəratı döşəmənin üstünə atıb tapdaladı. Əzilmiş taraqan görünüşü məni ürəyim bulandırdı və mən özümü qusmaqdan güclə saxlayıb tualetə qaçdım. Atam məni sakitləşdirməyə çalışdı, amma heçcür anlaya bilmirdi ki, ölmüş həşərata görə bu qədər necə pis olmaq olar. Mənim hamamböcəy fobiyam bu gün də var. Hərçənd bu məsələ artıq çoxdan aktual deyil, sadəcə olaraq 70%-ə keçib Pollo alto həddindən artıq quru olduğundan bu böcəklərin yaşaması üçün mühit əlverişli deyil və mən yarım əsr olarkən onlardan birində görməmişəm. Bu Kaliforniyada yaşamağımın ən böyük sürürlərindən biridir. Sonra isə mənim 14 yaşım olanda anam sözarası dedi ki, təzə ev alıb və biz tezliklə ora köçəcəyik. Yadımda qalan növbəti hadisə yeni evə necə daxil olmağımdır. Bu ev Rock Creek parkından 1 kvartal məsafədə yerləşən gözəl və sakit küçədə idi. Bura geniş 3 otaqlı, mətbəxi və qonaq otağı olan ev idi. Sadə şəkildə şam ağacları ilə tərtib edilmiş yarız erzəmsi isə evin idman zalı kimi nəzərdə tutulmuşdu. Yuxarı mərtəbədə hər tərəfli bağlı eyvan var idi. Yan otaqdan onun həşəratlara qarşı nəzərdə tutulmuş tor qapayırdı. Tablunu evin yanında çə çəpərləmiş balaca çəmənlik tamamlayırdı. Köçməsələsin praktik olaraq anam təkbaşına planlaşdırıb həyata keçirdirdi. Evi də o aldı. Ata isə demək olar ki, bir dəfə də olsun icazə alıb evə baxmağa getmədi.